2019-2020-ci tədris ilində Neftçala rayonunda ümumilikdə 773 şagird ümumi orta məktəbin məzunu olub. Cari tədris ilində tam orta təhsil səviyyəsi üzrə məzunlardan 359 nəfəri ali məktəblərə sənəd verib. 60% civarında şagirdlərin ali məktəbə qəbul olacağı proqnozlaşdırılır. Şagirdlərin uğurları bununla bitmir. Qırmızı Kənd Kənd Tam Orta Məktəbinin 8-ci sinif şagirdi Zeynallı Fidan İxtiyar qızı 2 həftə ardıcıl olaraq virtual məktəb platformasında virtual əlaçı müsabiqəsinin qalibi olub. Tədris il ərzində ən nüfuzlu müsabiqələrdən biri də Respublika Fən Olimpiadalarıdır. Bu il Respublika Fən Olimpiadalarının final turunda Neftçalanı 8 şagird təmsil edib. Onlardan 4 nəfəri qalib adına layiq görülüb. Neftçala rayonunda bu il uğurlu nəticə göstərən məktəblər sırasında Bankə qəsəbəsi 1 saylı tam orta məktəb və Neftçala şəhər 4 saylı tam orta məktəb olub. 9 nəfər şagird ali məktəbə daxil olub, 1 nəfər Naxçıvanskanın hərbi liseyə daxil olub. 2 nəfər peşə məktəbinə, 1 nəfər idman məktəbinə daxil olub. Amma onu da demək istəyirəm ki, bu 9 nəfər şagirddən 3 nəfəri 500-dən yuxarı bal toplayıb. Ağay və Xumar Nemət qızı 601 bal toplayıb. Tibb polisinə hazırlaşır, ixtisas seçimindədir. Bu müəllimlərin əməyidir, bütün kollektivimiz əməyidir. Burada məktəb rəhbərliyinin, rayon təhsil şöbəsinin bilavasitə bizə rəhbərliyidir, rayon icra hakimiyyətinin bilavasitə bizə təsir göstərdiyi qayğıdır. Məktəbimizi bitirən 42 məzundan demək texniki və humanitar fənlər üzrə fəaliyyət göstərən siniflərdə şagirdlər təhsil almışdır və bunlardan 6 nəfəri 500-dən yüksək bal toplamışdır. Məktəbi bitirən 20 məzun texniki təmayülün sinifinin məzunundan 17-si Respublikanın müxtəlif ali məktəblərinə sənəd vermişdir və bunlardan da əksəri demək olar ki, artıq öz ballarına uyğun olaraq yerlərini tutmağa davam edir. Bu şagirdlər içərisində 5-i 500-dən yüksək bal toplamışdır. Bunlardan ən yüksək bal 586 bal olmuşdur. Neftçala rayon təhsil şöbə müdürü Vüqar Dadaşov bu ilki nəticələrlə bağlı məlumat verib. Cənab Nazir Emin Əmrullayevin əmri ilə Qaçarkənd Kənd Tam Orta Məktəbin 11-ci sinif məzunu Məmmədov Əliyev Namiq oğlu qızıl döş nişanı ilə təltif olunmuşdur. Bu il həmçinin Respublika Fən Olimpiadaları da rayonumuz üçün uğurlu olmuşdur. 4 nəfər şagirdimiz Respublika Fən Olimpiadalarının final turunda iştirak etmiş. Bunlardan 2 nəfəri gümüş, 2 nəfəri isə bürünc medala layiq görülmüşdür. Neftçala rayon məktəblərində karantin qaydalarına uyğun olaraq dərslər aparılır. Təhsil Nazirliyinin əmrinə əsasən keçirilən dərslər pandemiya vəziyyətində tədris prosesinin mövcud qaydalar çərçivəsində həyata keçirilməsində şagirdlərin üzərinə düşən məsuliyyəti onlara anlatmaq məqsədinə xidmət edir. Müəllimlər dərs zamanı şagirdlərə COVID-19 pandemiyası ilə əlaqədar məktəblərdə davranış qaydaları, təhsil alanların sağlamlıqlarını qorumaları üçün şəxsi gigiyena qaydalarına ciddi riayət etmələri barədə geniş məlumat veriblər.